Tozlandırıcı həşəratların bizlərə verdiyi mühüm faydaları izah edən videomuza xoş gəlmisiniz. Tozlanma, çiçəklərin erkəkcik və dişiciklər arasında mayalanmanı təmin etmək üçün tozcuqların ötürülməsidir. Bu da normal toxumların əmələ gəlməsinə imkan verir. Beləliklə, çiçəkli bitkilər çoxalır, onların və həşəratların gələcək nəsilləri təmin olunur. Mədəni və yabanı bitkilərin bir çoxunda erkəkcik tozcuqların eyni növdən olan digər çiçəyin dişicik stigmasına köçürülməsi qismən tozlayıcılar kimi tanınan həşərat növlərindən asılıdır. Azərbaycanda tozlandırıcılar, arıçılar tərəfindən idarə olunan bavarlara daxil olmaqla həşəratların üstünlük təşkil etdiyi müxtəlif heyvanlar qrupundan, o cümlədən yabanı bavarısı koloniyalarından və 500-dən çox başqa yabanı arı növlərindən, milçəklərdən, it arılarından, kəpənəklərdən və güvələrin bir çox növlərindən ibarətdir. Azərbaycanda ən çox tanınan həşərat tozlayıcısı bavarısıdır, hansı ki əsasən arıçılar tərəfindən idarə olunur. Digər tozlayıcılar isə azad yaşayır və vəhşi növləridir. Arıçıların saxladığı bavarları, yabanı bavarları və digər həşərat tozlayıcılarının hamısı birlikdə qida istehsalatına töhvə verir. Azərbaycanda tozlandırıcı həşəratların kənd təsərrüfatı istehsalına illik töhfəsi təqribən 963 milyon manat və 567 milyon ABŞ dolları təşkil edir. Tozlanmadan daha çox faydalanan bitkilərə alma, armud, albalı, ərik, xiyar, pomidor, qarpız və pambıq daxildir. Arılar və digər tozlandırıcı həşəratlar bir çox meşə ağac növlərinin və relikt bitkilərin tozlanmasının təminində böyük rol oynayır. Həşəratlarla tozlanma öz növbəsində quşları, məməlləri, həşəratları və digər heyvanları qida, sığınacaq və yaşayış yerləri ilə təmin etməklə biomüxtəlifliyin dəstəklənməsinə daha geniş töhfə verir. Meşədəki çiçəkli bitkilər həm də yerli əhalinin topladığı qeyri-odun meşə məhsullarının geniş çeşidini təmin edir. Bunlara yabanı halda yığılmış meyvələr, insanların istifadəsi üçün toxum və qoz fındıq, heyvan qidaları, dərmanlar, boyalar, tikinti və dekorativ bitki materialları, efir yağları daxildir. Azərbaycanda 4500-ə yaxın çiçəkli bitki növü mövcuddur və bunların 75%-dən çoxunda toxumun əmələ gəlməsi qismən həşəratlarla tozlanmadan asılıdır. Ağaclardan başqa digər meşə məhsulları da tozlayıcı həşəratlardan çox asılıdır. Azərbaycanda 620 mindən çox bal arısı koloniyası və 30 mindən çox arıcı var. Bal arıları və digər arılar, tozcuq, geniş çeşidli nektarlı çiçəkli bitkilərə ehtiyac duyurlar. Meşələr, arılar və digər tozlandırıcı həşəratları çiçəklərlə zəngin yaşayış yerləri ilə təmin edir. Azərbaycanda illik bav istehsalı təqribən 87 milyon manat və ya 51 milyon ABŞ dollarıdır. Arıçılar bəzən arılarından arı mumu və tozcuq da yığırlar. Bav arıları, vəhşi arılar və digər tozlandırıcı həşəratlar qida istehsalına, fermer və arıçılara töhfə verir. Həmçinin meşə landşaftlarında biomüxtəlifliyin qorunmasında mühüm rol oynayırlar. Meşənin kənarlarında olan kənd təsərrüfatı torpaqları arıları yemlə təmin edir və tozlanmadan fayda əldə edir. Bununla belə qlobal miqyasda vəhşi tozlandırıcı həşəratlar yaşayış yerlərini itirir və intensiv kənd təsərrüfatı, pestisidlər, iqlim dəyişikliyi də daxil olmaqla bir sıra təhlükələr səbəbindən sürətlə azalmaqdadır. Ekosistemdə qida zəncirində mühüm rol oynayan həşəratların artımı üçün torpaq örtüyünün hər bir qarışının çiçəklənməsinə şərait yaradılmalıdır. Eyni zamanda quşların da həyat dövrünün müəyyən mərhələsində qida olaraq həşəratlara ehtiyacı var. Həşəratlar olmasa, quşlar da olmaz. Buna görə də biomüxtəlifliyin bu mühüm komponentini qorumaq və onların bizlərə verdiyi dəyərləri anlamaq vacibdir. Vəhşi və arıçılar tərəfindən idarə olunan tozlandırıcı həşəratların əhəmiyyətini başa düşmək, torpaqların istifadəsi ilə bağlı qərarlar qəbul edərkən vacibdir və bura tozlandırıcı həşəratlar üçün əsas yaşayış mühitini təmin edən meşəlik ərazilər də daxildir.